Tonzil, damaq badamcığı, el dilində boğaz əti kimi tanıdığımız orqanın, orqanizmimizin müdafiə sistemində rol oynayan limfa sisteminin toxumalarının ağızda yerləşən bir cüt orqanıdır. Damaq badamcığı xüsusən də yuxarı tənəffüs yollarından orqanizmə daxil olan mikrobların tanınaraq orqanizmin müdafiəsinə hazırlanmasında böyük rol oynayır. Xüsusən də kiçik yaşlı uşaqlarda orqanizmin müdafiəsinin giriş qapısını kimi funksiya göstərir. Eləcə də burun udlaqda yerləşən adenoid dediyimiz xalq arasında burun əti kimi tanınan toxuma da damaq badamcığından eyni funksiyaya malikdir. Boğaz əti hansı hallarda əməliyyat oluna bilər? Bir il ərzində ən azı 5 dəfə, 2 il ərzində ard-arda 4 dəfə, 3 il ərzində ard-arda 3 dəfə boğaz ətinin xəstələnməsi, yüksək temperatura səbəb olması, anginaya, halsızlığa səbəb olması, damaq badamcıqlarının aşırı şəkildə böyük olaraq tənəffüsə, udmaya maneçilik törətməsi, nəzərə çarpacaq dərəcədə damaq badamcığının birinin digərinə nisbətən böyük olması, revmatizmaya və revmatizmaya bağlı olaraq ürək xəstəliklərinə, glomerulonefrit dediyimiz böyrək xəstəliklərinə səbəb olması, boğaz əməliyyatı üçün göstəriş ola bilər. Badamcıq üzərindəki boşluqlara qalıcı olaraq yerləşən, ağızda pis iyə, pis qoxuya səbəb olan magma adı verilən ölü badamcıq hüceyrələrinin olması boğaz əti əməliyyatı üçün göstəriş ola bilər. Boğaz əti əməliyyatı, tonzilektomiya dediyimiz əməliyyat, adətən 3 yaşına qədər uşaqlarda biz boğaz əti əməliyyatları etmirik. 3 ən uyğun yaş 3 və 8 yaş arasıdır. Gənəlliklə 20 yaşından sonra tonzilektomiya əməliyyatına ehtiyac olmur. 20 yaşından sonra çox ciddi revmatizma, ürək xəstəlikləri və böyrək xəstəlikləri yaranarsa, çox ciddi hallarda əməliyyat göstəriş ola bilər. Bir çox valideynlər tonzilektomiya əməliyyatına, yəni boğaz ətinin kəsilməsi əməliyyatına çox mənfi baxırlar. Onlar düşünürlər ki, orqanizmində uşaqların boğaz əti kəsilərsə, müdafiə sistemi itir və bununla da orqanizm müdafiəsiz qalır. Yəni, bunu diqqətinizə çatdırım ki, boğaz ətinin xəstə olması orqanizmdə çox fəsadlar törədir. Artıq o ət orqanizmə faydasını itirir və mənfi hallar yaradır, bir çox xəstəliklərə səbəb olur. Onun üçün də boğaz əti, xəstə boğaz ətinin əməliyyat olunması ən uyğun seçim olacaqdır. Adətən müasir tibdə tonzilektomiya, boğaz və burun əməliyyatlarımızı biz ümumi anesteziya altında narkozla icra edirik. Əməliyyatlarda radiofrekans, bipolyar, termal vending üsulları ilə icra edirik. Bunun üstünlükləri ondan ibarətdir ki, həm əməliyyatda qanama çox az olur, həm əməliyyat sonrası sağalma tez olur, xəstələrin ağrısı az olur. Artıq keçmişdəki kimi əməliyyatları yerli keyləşdirmə üsulunla icra etmirik. Bu həm uşaqlara, xəstəyə psixoloji travma yetirir. Yəni, qısa müddətə yatırılaraq 20-25 dəqiqə ərzində əməliyyat edilir. Və onu da qeyd edim ki, indiki anesteziya, narkoz sistemi daha əvvəlki metodlardakı kimi orqanizmə çox toksiki zərər yetirmir. Əməliyyat bitdiyi anda xəstə də əməliyyatdan oyanmış olur. Bir çox valideynlər uşaqlarını ümumi anesteziya altında narkozla əməliyyatlarına çox mənfi baxırlar. Onlar düşünürlər ki, bu narkoz uşaqda əsəbilik, psixi pozğunluqlara səbəb ola bilər. Müasir tibdə istifadə etdiyimiz anesteziyada dərmanlarımız orqanizmə çox az toksikidir. Yəni, əməliyyat sonrası ürək bulanma, baş ağrısı, özündə əsəbilik, pis hal, bu kimi şikayətlərə artıq biz rastlamırıq. Əməliyyat sonrası xəstələr qayət normal həyatına qayıdır. Tonzilektomiya əməliyyatından 3-4 saat sonra biz xəstələri hətta evə yola salırıq. Tam normal şəkildə, heç bir problem olmadan da həyatlarına qayıda bilir.
Adenoid dediğimiz burun eti, az önce de qeyd etdiyimiz kimi burun udlaqda yerleşen limfoid toxumadır. Yuxarı tənəffüs yollarından girən infeksiyaların tanını ve orqanizmi müdafiəyə hazırlayan bir funksiyası vardır. Burun eti en çok uşaqlarda görülür. Adeten 14 yaşına kadar sorulur, ama biz 28-30 yaşlarında da adenoid burun etine rastlamış olmuşuq. Burun eti bir çox şikayetlərə səbəb olur. Uşaqlarda daim ağız açıq qalma, burunla nəfəs almanın çətinləşməsi və yaxud da gecələri ağızlı açıq yatma, xoruldama, yatarkən yerində tez-tez yerini dəyişmə, yerini islatma, gözlərin çuxura düşməsi, göz altında qara çizgilərin əmələ gəlməsi, burnunda danışma, bu kimi şikayətlərə burun əti səbəb ola bilər. Eyni zamanda burun əti böyüməsi üst sənədə dəyişikliklərə, üst skeletində qalıcı dəyişikliklərə, ən ələ xüsusda qız uşaqlarında böyük dəyişikliklərə, qalıcı dəyişikliklərə səbəb ola bilər. Böyümüş burun əti, adenoid toxuması orqanizmə bir çox zərərlər yetirir. Daimi qulaq iltihablarına, uşaqlarda qulaq ağrısına, qulaqdan axıntıya, eşitmənin zəifləməsinə gətirib çıxarır. Üst sənə və üz skeletində qalıcı dəyişikliklərə səbəb ola bilir. Burunla nəfəs alma çətinləşdiyi üçün, daim ağızla nəfəs aldığı üçün tez-tez boğaz infeksiyalarına, burunda axıntıya, burun axıntısına bağlı olaraq öskürəyə, sinusit xəstəliyinə, baş ağrılarına səbəb ola bilir. Burun əti və boğaz əti bir çox insanlarda sual yaradır ki, eyni zamanda mı əməliyyat olunmalıdır, yoxsa ayrı-ayrılıqda mı əməliyyatı daha məqsəd uyğundur? Adətən burun və boğaz əməliyyatlarını biz ikisini eyni anda edirik. Əgər burun ətində problem varsa, boğaz əti sağlamsa, biz boğaz ətinə toxunmuruq. Ya da əksinə, boğaz ətin xəstədirsə, burun ətində problem yoxdursa, boğaz ətini götürməklə kifayətlənirik. Amma əgər burunda və boğazın ətində ikisində də problem varsa, ikisini də aynı anda əməliyyat etmək ən doğru seçim olacaqdır. Burun və boğaz əməliyyatlarında insanları düşündürən suallardan biri də ki, əməliyyat etdirsəm bu ət yenidən əmələ gələ bilərmi? Əlbəttə ki, bu biraz əməliyyatı edən cərrahdan da asılıdır. Boğaz əti dediyimiz tonzil bir kapsulun içərisindədir. Əgər əməliyyatda boğaz əti kapsulu yırtılmadan xaric edilərsə, yenidən əmələ gəlmə şansı yoxdur. Burun əti, limfoid toxuması, o kapsul deyil, kapsul içərisində deyil və biz burun əməliyyatlarımızı endoskopik icra edirik. Yəni, əgər orada bir kiçik hissəcik qalsa belə, yenidən böyüyüb bir çox problemlərə, şikayətlərə səbəb ola bilər. Endoskopik əməliyyatların üstünlüyü ondan ibarətdir ki, endoskop altında biz tam burun ətini qazıyaraq oradan xaric edirik, yenidən əmələ gəlmə şansı bir daha olmur. Eyni zamanda sinusit xəstəliyi haqqında da məlumat vermək istəyirəm. Sinuslar burun ətrafımızda olan ciblərdə, yəni frontal, maksillar, etmoidal və sfenoidal sinusların iltihabına deyilir. El arasında bu qaymarit kimi tanınan bir xəstəlikdir. Bu bir çox şikayətlərə səbəb olur. Baş ağrısı, burundan daim irinli axıntı, öskürəyə, burun tənəffüsünün çətinləşməsi, burundan pis qoxunun gəlməsi, burun quruluğuna və bir çox problemlərə səbəb olur. Biz sinusit xəstəliyində kəskin hallarda adətən dərman müalicəsinə üstünlük veririk, amma xroniki xəstəliklərdə dərman müalicəsinə cavab verməyən hallarda biz FES dediyimiz funksional endoskopik sinus cərrahiyyəsi ilə endoskopik olaraq sinuslara daxil olub orada olan patoloji möhtəviyyatı təmizləyirik. Yəni daha öncələri ki, o ağızdan açılaraq girilirdisə haymor boşluğuna, orada qalıcı bir sümük qırılırsa kəsiklər olurdu. İndi burundan burundan daxil olaraq, yəni sinusların təbii yolları var, hansı ki burun boşluğuna açılır. Biz endoskopla həmin yollardan keçərək o boşluqlara giririk. Orada olan patoloji toxumanı, polipmi, kistmi, irinmi
yəni mukoza qalınlaşması mı, onu biz oradan təmizləyib xaric edirik. Adətən bir gün xəstəxanada biz xəstəni yatırırıq, bir həftə sonra normal həyatına qayıda bilir. Uzun bir müddət soyuqdan qorumalıdır, qrip olmaqdan qorumalıdır, yəni infeksiyon xəstəliklərdən qorumalıdır. Biz əməliyyatda onun təbii dəliyi ki var, burun açılan yor, onu genişləndiririk, çəpər əyriliyi varsa aradan qaldırırıq. Balıq qulağı dediyimiz konxa böyüməsi varsa onu kiçildirir. Çünki bu bir çox hallarda sinuslarda iltihaba, burun tənəffüsünün çətinləşməsi, yəni onlar boşluqlu orqanlarda daima havalanmalıdır. Onun havalanması pozulduğu anda infeksiyon bir xəstəlik keçildirir, orada infeksiya oturur, havalanması və drenajı pozulur və iltihabı xəstəliyə əmələ gəlir. Yəni, əməliyyatdan sonra xəstənin ümumi sağalması bir həftə 10 gün müddətinə... Bir həftə 10 gün müddətinə xəstə tamamilə normal həyatına qayıdır, hər şey öz qaydasında, heç əməliyyat olunmamış kimi. Güclü infeksiyon xəstəliklər keçirərsə xəstədə, yəni təkrarlana bilər, bəli. Çünki biz adətən çox az rast gəlir. Niyə görə? Biz ona səbəb olan ki, faktorlar var ki, biz burun çəpərinin əməliyyatı edirik, düzəldirik, yəni havalanmasını təmin edirik ki, havalanması olsa, drenajı olsa, çünki onun mukosiliyar klerens var ki, bizim burnumuzun içi sinus boşluqlarını təmizləyir. O drenaj pozulur, yəni ki, hansı ki, burun tənəffüsün çətinləşirmi, polipmi var, burun konxa əti böyüyür, o yolu tutur, yəni drenajı pozulduğu üçün İltihabi proses yaranır və bu xəstəliklərə gətirib çıxarılır. Sinusit xəstəliklərində icra etdiyimiz FES, funksional endoskopik sinus cərrahəsi artıq çox rahatlıqla bizə imkan verir ki, əməliyyatlarımızı keçirdək. Həm xəstənin konforu baxımından, həm həkimin konforu baxımından çox uğurlu bir metoddur və dünyada da ən effektiv üsul sayılır. Xəstələr üçün artıq qorxulacaq bir hal yoxdur. Əvvəllər əməliyyatlardan qorxurdular, sinusu qaymaritib deşirdilər, punksiya edirdilər, ağırlı bir şeylər idi. Artıq bu əməliyyatların müasir texniki üsullarla icra etdiyimiz bu əməliyyatlarda heç bir qorxulu bir hal yoxdur. Xəstə sonradan normal həyatına qayıdır, heç bir ağrısız, filansız əməliyyatımızı həyata keçiririk.